Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. Xəbər verdiyimiz kimi, əməkdar artist Mətanət İskəndərli koronavirus infeksiyasına yoluxub. Ölkə TV xəbər verir ki, sənətçinin oğlu Kərim və özü xəstəxanaya yerləşdirilib. Kərim Bakı TV açıqlamasında bildirib ki, öz səhhəti yaxşılaşıb, anam ağırdı. Onu görmürəm, həkimlər yanına qoymurlar. Anam boğulurdu, onun bronxlarında problem var. 5 gün müalicə götürdü, evdə qaldıq. Amma düzəlmədi, ağırlaşdığı üçün xəstəxanaya gətirildi. Qeyd edək ki, İskəndərlə apardığı toy məclislərindən birində COVID-19-a yoluxub. Ailə başçısını itirməyə görə pensiya və müavinət alanların sayı məlum olub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, ailə başçısını itirməyə görə pensiya və müavinət alanların sayı 193 min nəfərdən çoxdur. Bunlardan 140 min nəfərdən çoxu pensiya, 53 min nəfərdən çoxu isə müavinət alır.